Fransiya gəncə bu ölkə bulununu hansısa eşə xoxanda nələr olur? Biz onu bir qədər fərqli kontekstdə göstərmək istəyirik. Çünki indi nə qədər qəribəd olsa, dünya çempionatının şırdığı vaxtıdır və çoxların diqqəti ora yönəlib. Qəribə olan isə odur ki, indiyə qədər dünya çempionatları adətən yayda keçirilir də axı. Ta ki mərkəzində Fransanın durduğu məşhur qalmaqala qədər. 2013-cü ilin yanvarın 29-da Fransanın məşhur Frans futbol jurnalı Qatar Gate manşetlə çıxır. 15 səhifəlik araşdırmada Qətərin 2022-ci ilin Dünya Çempionatına ev sahibiliyi etmək üçün hansı qaranlıq yollara əl atmasından bəhs olunurdu. Məlum olur ki, 2013-cü ilin noyabrın 23-də Yelisey sarayında o vaxtki prezident Nikolya Sarkaznin iştiraki ilə qapalı görüş keçirilir. Görüşdə Sarkozdandan başqa Qatar və Ləhdi, Tamin Binəmməd Əltani, OIF-ın prezidenti Mişel Platini və Paris Saint-Germain klubunun sahibi Sebastian Bazin iştirak ediblər. Belə razılığa gəlinib ki, Mişel Platini bütün əlaqələrindən və imkanlarından istifadə edərək Qətərin ev sahibi seçilməsinə nail olacaq, əvəzində isə bunu as sonra biləcəksiniz. O vaxt Qətər favoritlərin siyahısında değildi və dünya çempionatını keçirməyə əsas ideyaçı olan Amerika Birləşmiş Ştatlarını qabaqlaya biləcəyi heç kimin ağlına da gəlmirdi. Hər şeydən əlavə bu isti ölkədə futbol oynaya bilmək üçün çempionatı qış fəslinə salmaq, demək, klub təqvimlərini sındırmaq lazım idi. Amma inanılmaz hadisə baş verir. 2010-cu il dekabrın 2-sində Qətər 8 səsə qarşı 14 səs olmaqla seçkidə Amerika Birləşmiş Ştatlarına qalib gəlir. Bunun üçün Platini Afrikada və Latın Amerikası ölkələrinin futbol federasiyalarının rəhbərləri başda olmaqla xeyli adama rüşvət verilməsində vasitəçilik etməklə onları ələ almışdı. Qətər qalib gələndən bir neçə həftə sonra onun Sports Investments fondu Paris Saint-Germain klubunun səhmlərinin 70%-ni alaraq böyük vəsait qoymaqla Avropanın ən zəngin komandasına çevirir. Qatar Airways şirkəti Fransadan hər birinin qiyməti təxminən 100 milyon dollar olan 50 ədəd A300 təyyarəsi sifariş edir. Michel Platinin oğlu Laurent isə Qatar Sports Investments fondunda çox yüksək maaşla işə götürülür. Beləcə Qətərdə istədini alır, Fransa da Platini də, ta ki beynəlxalq mediada FIFA Gate adlanan qalmaqal başlayana qədər. Undan sonra Amerika Birləşmiş Ştatlarının Federal Təhqiqat Orqanları qollarını çırmalayıır və içirdikləri dünya çempionatının heyfini FIFA-dan necə lazımdırsa çıxırlar. İstefalar, həbslər və sanksiyalarla. Amma bu artıq ayır əlavədir.